Baş sponsor Azərbaycanın ilk özəl təcili tibbi yardım xidməti Referans Ambulansdır. İki yaşına qədər uşaq ən sadə iki sözdən ibarət ifadələrə sahib olmalıdır. Ana, ver, get, kim gəldi və s. Oğlanlar qızlardan fərqli olaraq gec danışmağa başlayırlar. 3 yaşına qədər uşaq hərfi mənada 10-15 söz danışırsa, lakin sözləri ifadələrlə birləşdirmirsə, bu artıq gecikmədir və valideyn həyəcan təbili çalmalıdır. Baş həkimdə Referans Medical Qrupun daxilində fəaliyyət göstərən Tolerans Psixologiya və Nitq Mərkəzinin həkim neuropsixoloqu Vüsalə Qasımova ilə bu problemin aradan qaldırılması üçün istifadə edilən cihaz barədə danışacaq. Xoş gördük sizi. Salam Elnara xan. Vüsalə xan, əslində biz sizinlə tanış olmuşduq. Çünki hardasa 2 il əvvəl sizi mənə məsləhət görmüşdülər. Onsuz da sizi tanıyanlar bilir, yəni bu işdə nə qədər peşəkar bir praktikaya sahib olduğunuzu. Oğlum vasitəsilə yəni üz görüşmüşdük. Mikayılı da o zaman kontrol etmişdiniz və çox təəssüflər olsun ki, o vaxtı sizin bəzi məsləhətlərə qulaq asmadım. Zaman keçdikcə bunun fəsadını gördüm. Uşaqlarımız sağlam olmalıdır. Təbii ki, bu bütün valideynlərin arzusudur. Amma təbii ki, necə ki, xəstəliklər deyəkmi, problemlərmi, fikir dağınıqlığı, hiperaktivlik. Yəni, bu mövzuda o qədər artıq geniş mövzular var ki da, geniş profillər əmələ gəlib ki, biz bilmirik, hardan başlamaq lazımdır. Amma yeni bir şey eşitdim, bak terapiya. Mən istəyirəm ki, bu haqda danışasınız. Elnarə xanım, bak terapiya, bioakustik korreksiya, fizioterapevtik üslubdur. Demək, uşaqlarda tətbiq olunur, böyüklərdədir. Yəni, yaş məhdudiyyəti yoxdur. Məqsədimiz nədir? Birincisi, dərman uşaq qəbul eləmir. Ağırsız bir üslubdur. İkincisi də burada, belə deyim, mütəxəssislərin işlərini, komanda işini tezləşdirir. Qan dövranı etməlidir. Bax, biz uşaqlardan danışırıqsa, birinci uşaqlara toxunaq. Uşaqlarda nə problemlə biz bak terapiyaya müraciət etməliyik? Nitq ləngiməsi, nitq psixoloji ləngiməsində istifadə edir, davranış pozuntusunda, hiperaktiv uşaqlarda, diqqət yayınlığı. Diqqət yayınlığı nəzərdə tuturuq tək görməni yox, eşitmə. Çünki bəzən uşaqları, baxırsız, hansı bir əşyanı görməməkdən başqa eşitmirdi, deyir ki, təlim yerinə getirmir. Sindromal uşaqlarda, yəni Down sindromu olsun, Klefner sindromlarında olsun və s. Ümumiyyətlə, belə deyim, sinir sistemi nəyini da idarə edir, onlarda hamısında istifadə olunur. Hətta epilepsiyada, çünki çox cihazları epilepsiyada biz tətbiq eləmirik, amma bak terapiyanı biz orada istifadə edə bilərik, çünki kompüterdə həmin nahiyyələri biz söndürə bilirik. Yəni, o bacarıq var və nəticədə qan dövranı yaxşılaşandan sonra beynin öz hissələri və bir-birinə əlaqəyə girən bu nahiyyələr başlayır yaxşı fəaliyyət göstərməyə. Əsas da odur ki, belə deyim də, vaxtında müraciət eləyəndə, məsələn, 2-3 yaşında uşaqlar gələndə, logopedik, psixoloji, ya düy bütünləmə, floritam üsluda və s. 6 aya nəyi əldə edirsinizsə, aparatlar, cihazlar 3 aya onu tezləşdirir. Bu bir. İkincisi də istəyərdim demək ki, fəsadlar, baxdım, ümumiyyətlə fəsad olmur, açığı deyim. Valideynlər dünya ona əl atır, belə deyim, müraciətlər olur. Çünki dərman bəziləri deyir ki, mən istəmirəm, uşağım dərman içsin, ay qaraciyərinə pis təsir edir, böyrəyinə pis təsir edir ona görə. Balaca uşaqlara nə qədər tez başlasaq, orada cəmi 10 seansda həftədə 3 dəfədir. Daha tezdə siz nəticə əldə edirsiniz. Uşağınız başlayır 4-cü, 5-ci seansdan sonra yavaş-yavaş sakitləşir, diqqəti artır. Kimdə ümumiyyətlə nitq var, o deyir sizi bir söz, iki söz, başlayır onu çoxaltmağa. Yavaş-yavaş onun kommunikasiyasına təsir edir, yəni nitqin istifadəsinə, sosiallaşmasına uşaq başlayır. Elə uşaqlar var idi bizdə ki, ad günlərinə getmirdi, cəmiyyət çox yoxluq olan yerdə, ora başlayır yavaş-yavaş getməyə. Uşaqlar bir də görürsünüz, tək oturur, xoş deyir, baxçada gedəndə tək oynayırlar. Onu yavaş-yavaş başlayır. O, özünə qapanma sayılır. Qapanma bilirsiniz necədir? O qədər ətrafdan məlumat gəlir. Öz dünyası var, belə bil onun. O məlumatlar onun çox çoxluqdur. O başlayır özünü itirməyə. Onu konfortludur, özünü rahat hiss eləyir ki, bir dənə oyuncaq olsun və o özü olsun. Ona görə onu yavaş-yavaş biz alışdırmalıyıq ki,
yavaş-yavaş o başlasın, 3-4 tane oyuncakla oynasın, 2-3 uşaqla başlasın təmas kurmağa, oynamağa. Belə-belə uşaq cəmiyyətə isinişir və öz fikirlərini çatdırır, oynayabilir. Normal həyata qaynayıb qarışır, bəli, yəni bəli, digər normal bəli. Uşaqlar kimi. Əslində biz buradan səslənmirik valideynlərə ki, siz uşaqlarınızı qətiyyən bahçaya qoymayın, yalnız bəli. Və yalnız bu aparatdan sonra filan. Yox, bahçaya gedir uşaq problemi var, paralel olaraq eyni aparata gəlib. O seans müddətini dediniz, yəni 10 dəfə. 10 seans, 15 olur. Neçə dəqiqə sürür, yəni proses özü necədir? Mənə o çox maraqlıdır misal üçün. Gəldik sizin mərkəzə. Və biz o aparatdan istifadə etmək istəyirik uşağımız üçün. İlk öncədə Elnarə xanım, mən onlardan hamısına tələb edirəm ensefaloqrama, elektro ensefaloqramanın cavabını. Həm o, həm də konsultasiya zamanı bizdə ümumi belə deyim, testirvaniyadan testdən keçirsiz və nəticədə həm ona baxırıq, yəni simptomatik əlamətə, bəli. Və ensefaloqramanın nəticəsinə əsaslanaraq başlayırıq ona uyğun da proqram seçməyə ya da cihazı seçirik. Nəticədə belə deyim də, uşaqda ona uyğun proqramı seçəndə düzgün, uşaqda da o dəyişikliyə başlayır. Demək istəyərdim ki, bəzən deyirlər ki, məsələn, filan xəstəlikdə, autizmda istifadə olun. Burada elə deyir ki, bax, olur, tutaqım ki, ancaq epilepsiyada, ancaq autizmda. Xeyr, burada hamısı gedir əlamətə əsaslanaraq, yəni simptomatik və ensefaloqramanın rəyinə əsaslanaraq biz ona uyğun proqram və uşağı fərdi yanaşma gedir. Yəni, bəzən deyirlər ki, yox, o düzgün deyil, yalandı, hamısı boş şeylərdir. İnanın, o qədər nəticələr əldə edirik, pis çıxmasın. Ucu mən 5 ildən çoxdur mən onu istifadə edirəm. Autizm spektrli uşaqlara necə təsir edir? Misal üçün, müşahidələriniz nə göstərir sizə? Baxır, hansı vəziyyətdə Elnarə xanım gəlir uşaq. Əgər uşaq, çox önəmlidir. Ki, bəli, çox önəmlidir. Çünki çox vaxt uşaq gəlir, müraciətlər əsas nədədir? Biri deyir ki, Elnarə xanım, uşağın ümumiyyətlə nitqi yoxdur. Bəziləri də deyir ki, nitqi var, amma istifadə eləmir, öz-özünə danışır. Bəziləri deyir ki, ancaq dərsdə cavab verir, ana ilə ata ilə təmas qurmur. Komandaları ancaq belə qısa komandalar, ver, gəl, qoy, belə deyim, standart hansıları öyrənir. Rədiblər dərslikdə. Yəni, zamanla onları... Bəli, monotor, şablon, belə deyim. Mən o uşaqlara həmişə valideyn deyirəm, uşağınızdan robot eləməyin. Burada kompleks getməlidir. Həm, belə deyim də, fərdi dərslər olmalıdır. Psixolog, pedagoji iş, düyü bütünləmə olsun mu, idman olsun mu, floor time olsun mu, o onun nəticəsində, tutaq ki, biz cihazı da istifadə edirik. Uşaq hazır olandı, bizim də əsas nədir hazırlayaq onu cəmiyyətə. Başlayırıq qrup terapiyalar, düzdür. Özünüz bilirsiniz ki, fərqli uşaqlar var, o deyil sizi, spektr pozuntulu uşaqlar. Onlarda da fərqli olur, var nitqli, nitsiz, var, belə deyim də, intellektual başda. Hətta Down sindromlu uşaqlar var ki, onlar belə fərqli olur. Misal üçün, mən özüm görürəm, elə Down sindromlu uşaq var ki, artıq sərbəst danışır. Bəli, bəli. Amma eləsi var ki, ondan daha çox təlimlər keçirilib, daha yaşda böyükdür filan, amma problem var yəni. Çünki digər uşaq, onların əksəriyyətində davranış pozuntusu olanda o qoymur ki, nitq irəli geçsin. Uşaq nitqini, belə deyim də, səbri çatmır ki, beyindəki o fikri keçirsin nitqə və o nitqi çatdırsın, belə deyim, qarşı duran insanların qabağında. Yəni, ünsiyyət qurmağa ümumiyyətlə səbir olmur. Ona görə mamalar bizə gələndə, ya papalar deyəndə ki, ay, Vüsalə xan, mənə əsas nitqdir. Görüm, uşaq girir, ümumiyyətlə görür. Deyirəm, ən bir, bəli, ən birinci davranışdır. O görsün, düzdür. Dinləsin. Bəli, bəli, dinləsin. Anlasın. Təfəkkürü, tək xəyli, hamısı, belə deyim, paralel getməlidir. Motorikası, kiçik motorika, böyük motorika, bəli. Bütün danışan, böyük insanlar olsun. Bütün danışan, böyük insanların cəmiyyətə faydası mı var? Bir də görsünüz, danışanda elə bir şey danışırlar ki, ümumiyyətlə, xalq olaraq ürəyimiz bulanır. Yəni, bu adamın deməli, beynində problem var da. Yəni, danışmaqla məsələ həll olmur axı. Mən sponsorumuza təşəkkür edirəm, Müsalə xanım. Ondan sonra davam edəcək. Referans Ambulans Azərbaycanın ilk özəl təcili tibbi yardım xidmətidir. Referans Ambulans xidməti təcrübəli və dinamik tibbi Əhaliyyətlə əhaliyə 24 saat yüksək xidmət göstərir. Bütün ambulans maşınları reanimobil olaraq ən müasir tibbi avadanlıqlarla təchiz olunub. Göstərilən xidmətlər təcili tibbi yardım, pediatrik təcili tibbi yardım, pasient təxliyəsi, stand-by xidməti istənilən məkanda müşahidə.
Referans ambulans həyat qurtarmaq üçün saniyələrlə yarışır. Ətraflı məlumat üçün ulduz 0003-dən əlaqə saxlaya bilərsiniz. Elə Başhəkimdə referans medikal qrupun daxilində fəaliyyət göstərən Tolerans Psixologiya və Nitq Mərkəzinin həkim neyropsixoloqu Vüsalə xanımdır. Və biz bakterapiyadan danışırıq. Mənim oğlum Mikail 4 yaşı olacaq ayın sonunda. Deməli, hər şeyi anlayır. Ağıl, beyin olaraq heç bir problemi yoxdur. Sözlər də deyir, onsuz da biraz məlumatınız var. Amma danışıq hələ ki 4 yaşa görə deyil. Bak terapiya ona necə kömək edə bilər? İlk öncədən bayaq biz danışdıq Elnarə xanım. Mən uşağı əlbəttə danışaq birinci. Ha, Elnarə xanım, mən çox istəyərdim uşağı görüm doğrudan və çünki anlamaq baxır hansı səviyyədədir. Təlimlər hansı səviyyədədir? Çünki valideyn uşağı gətirəndə elə siz də sabah gətirəndə tutağım ki, biz baxacağıq nə qədər yaşına uyğundur. Yəni ola bilsin anlamağı var, amma yaş yarımlıqdır. Ola bilsin ki deməli, yaş qrupları da önəmlidir bəli, burada. Bəli, bəli, bəli. Bizim məqsəd nədir? Hamısı paralel getsin, inkişaf eləsin. Biri var ki, iflic uşağı gəldi, əlbəttə ki, orada koordinasiyada, hərəkətlərdə, motorikada dəyişikliyi olacaq, o da məlum olan səbəblərdən də. Biri də var ki, uşaqda ümumiyyətlə inkişaf gedir. Mən də o vaxtı yadımda da demişdim ki, telefon, televizordan biraz uzaqlaşdırın. Çünki telefon, televizor uşağı, belə deyim, zombilləşdirir. Hələ o hazır deyil beyin o məlumatları veriləndə. Yəni, həm görmə, bəli, bəli, görmə olsunmu, bəli, eşitmək. Ona görə də uşaq, belə deyim, konfortludur öz aləmində olmağa. Və Mika'da mən görsəm, tutarıdan da heç olmasa 3 yaşını anlamağı, belə deyim də, özünü aparmağı, təfəkkürü, təxəyyülü doğrudan heç olmasa 3 yaşına uyğundursa, onda dediyiniz kimi 1-2 söz deyirsə, ən ilk öncə onun nitqinə təsir eləyəcək, diqqətinə, göz təmasını qurmağına. Mütləq gətirəcəm misalən. İnşallah, hə. Siz özünüz görəcəksiniz ki, nə qədər uşaqla danışanda bizə nə lazımdır? Bax, biz sizlə danışırıq, bir-birimizə gözümüzə davamlı baxa bilirik. Bax, o uşaqlar davamlı baxmalı. Rikaşə deyil. Sizin dediyiniz, məni anlayıram, mənim dediyimi siz anlayırsınız. Yəni gəlib dəyib qayıtmır da. Gedir, fırlanır beyində, ruhumuzda, qanımızda, yaddaşımıza oturur, təfəkkürümüz formalaşır. Bunlar çox önəmlidir. Bizə də nə lazımdır? Mika ilk öncə demək öz sözlərini iki söz birləşməsinə yavaş-yavaş istifadə eləsin. Sorun əlbəttə ki, biz başlayacaq ondan dialoqlar aparmaq. Ən belə maksimal bizim istədiyimiz səviyyə onun özü suallarını verməyə, uzun cümlələrə cavab vermək. Çünki adətən elə uşaqlar cümlənin ya sonunu eşidir, ya əvvəlini. Bəli. Çünki o eşitmə diqqəti çox zəif olur. Deməli, indi verəcəyim sual əslində valideynlərin belə deyək də, hər zaman əsas bir məsələni kənarda qoyub, sadə həmən qarşısındakı mütəxəssisə verəcəyi bir sualdır. Bioakustik korreksiya cihazında şüa varmı? Yəni, mənim, düşünün, biz övladımıza telefonu saatlarla veririk, planşetləri saatlarla veririk, televizorun qabağında otuzdururuq, onda şüanı düşünmürük. Amma bir mütəxəssis bizə düzgün yol göstərəndə bizim həmən ağlımıza gələn sual nədir? Şua. Burada şüa var. Xeyr, demək, ümumiyyətlə qoşmaqdan bir az danışardım ki, 6 dənə elektroddur, onu biz yerləşdiririk başına. Elektrod hansı? Ağrılıq falan deyildi amma, narahatlıq verilir. Qəti ayrılıq, da bəli, ağrısız, təma, yəni heç bir incitmir, narahatçılıq vermir. Yeganə hansı uşaqlarda ola bilər narahatçılıq, kim həssasdır başına toxunmaqlarında. Toxunsal problemi var. Bəli, bəli, bəli. Demək, onlar zaten onların saçını darayanda da toxunur. Ay, o ki, incitmir. Bax, elə Elnarə xanım oradan başlanır bəli. Ki, onda da mən, o da belə deyim də, mən biraz təcrübəm çox olduğuna görə, mən onlarla dil tapıram, danışdırıram, onların fikri mənim danışmağımda, onlar hiss eləmirlər ki, mən başına nəsə birləşdirirəm. Elektrod da hansılardır, elektroensefaloqrama hər bir ana, yəni ki, həyatında bir dəfə övladını aparıb, həmin orada sadəcə 24 dənə olur, burada cəmi 6 dənədir. Və naushniklər, qulaqçıqlar, onu bilə, yerləşdiririk, uşaq öz belə deyim, beyni qulaq, musiqisini dinləyir. Nəticədə belə deyim, o sakitləşdirir, düzün deyim, mən özümə də qoşmuşam. Elə böyüklərə də gələcəkdim, çünki biz sağlam gələcək üçün uşaqlarımızın üzərində daha çox fokuslanırıq. Bəli. Çünki onlarla haradansa başlamaq olur, böyüklərdə bəzən biz gecikirik, nə yalan deyək. Böyüklərdə... Amma böyüklərə də, misal üçün deyək də, elementar olaraq mən bütün ətrafımla, baxın, inanın, 10 nəfər varsa ətrafımda, 8-9 nəfərdən eşitdim. Covid-dən sonra və ya peyvənddən sonra mənim yaddaş problemim yaranıb.
Bu yaddaş probleminin bir həlli var mı? Bax, elə, demək, Elnarə xanım, sonuncu dəfə mən Sankt-Peterburqda olanda onu biz müzakirə eləyirdik. İndi uşu tərtib eləyiblər o proqramları sırf neyrotoksikliyinə görə. Covid özünüz bilirsiniz, beyinlə zəhərləyirdi. Ona görə yaddaş pozuntusu, kimsə də daha, belə deyim, diqqəti, bəli, göz zəifliyi, sonra kimsə deyir, iradəm pozulubdur. Əvvəl tutaq ki, pəhriz saxlayan qadınlar deyir, mən pəhriz saxlaya bilmirəm. Həssaslıq var da. Bəli, bəli. Belə deyim, beynin funksiyalarını zəiflədi bir də. Onu biz BAK'da tək onlarda istifadə eləmək, yəni yaddaş pozuntusu, yuxu pozuntusu olanda, təşviş pozuntuları, panik atakalarda o qədər indi doğrudan da çoxalıbdır. Və abituriyentlərdə mən indi istifadə edirəm. İmtahanlar öncəsi yeri gəlmişkən çox önəmlidir. Bəli, stresə davamlılıq inkişaf elətdirir. Beyin yorulur. O qədər kitab oxu. Nədir? Balaca uşaqların beyni televizordan, telefondan yorulur. Biz onu bərpa eləməliyik. Həmin hüceyrə zəifləyir. Bəzən də mən valideynə deyirəm ki, bəli, yetişibdir hüceyrə, ensefaloqramaya baxanda. Amma qloru dillə desəm, pomidor qızarıbdır, kəsəndə içi yaşıldı. Bax, bunların hüceyrəsi o vəziyyətdədir. Hı-hı. Öz fəaliyyətini tam göstərə bilmir. Hı-hı. Nəticədə uşaq, baxırsız elə bir diqqətlidir, amma öz yaşına uyğun deyil. Danışır, amma öz yaşına, dəcə istifadəsi olsun, hamısı geri qalır. Niyə? Çünki, o, belə deyim də, ekranla təmas hamısını məhv edir. Beynin də fəaliyyətini, belə deyim, bütün rezervini, bütün nə zapaslı, belə deyim də, olan funksiyalarını istifadə edir və nəticədə gündəmdə uşağın beyni zəifləyir. Əslində, əziz valideynlər, bax, uşaqlarınızı gəzməyə aparırsınız, məkanlar var, əyləncə məkanları, nə vaxt gedirik, həftə sonları filan, uşaqlar dolu, valideynlər, onlara gözəl ad günləri edirik, gözəl geyimlər alırıq. Amma inanın, mən ana olandan sonra o qədər bu mövzu ətrafında düşünürəm. Demirəm, uşaqlara bunu qadağan edin. Hı-hı. Yox, uşağa bunu da vermək lazımdır. Smart dünyada rəngarənglik çoxdur. Uşağı solğun bir həyatda böyütmək olmaz. Amma inanın ki, əgər sizin həkimlərdən qaçmamalısınız, mütəxəssis, təbii ki, yaxşılardan söhbət gedir. Çünki mən bilirəm ki, bu profildə qeyri-peşəkarlar da həddindən artıq çoxdur. Amma peşəkarları axtarıb tapmaq mənə elə gəlir ki, o qədər də çətin deyil. Hı-hı. Bir də gələk Tolerans Psixologiya və Nitq Mərkəzində ödənişsiz aksiya keçirilir. O barədə məlumat verin. Ümumiyyətlə, aksiyanın əhəmiyyəti, ödənişsizliyi, nə vaxta kimi davam edəcək, kimlər müraciət edə bilər bu haqda danışaq. Demək, Elnarə xanım, yəni ki, xəbərimiz var. İyulun 1-i bizdə açılış oldu. Bəli, ona, xeyirli olsun. Bəli, çox sağ olun. Ona görə biz, demək, iyul ayının 30-da qədər ödənişsiz konsultasiyalar elan eləyib de referans medical group. Demək, bizim baş psixologumuz Cahangir Ağazadə, o tərtib edir həmin o konsultasiyaları. Və belə müraciətlərimiz maşallah az deyil. Biz belə deyik də tanış eləmək istəyirik toleransı cəmiyyətlə. Yəni bizdə kim fəaliyyət göstərir demək istəyərdim. Yetərincə sözlərini Azərbaycanda demiş bir mütəxəssislər işləyir. Təcrübəli əsas bu işdə odur təcrübə ki belə deyim də diaqnozları bəli çox vacibdir. Və kim gəlir doğrudan da razı qalırlar. Ona görə ki, yox bu toleransda mərkəzimizdə. Ona görə doğrudan da mən o qədər belə deyim gedəndə görəndə ki, valideyn sevinir ki, bir dərdinə əlaç tapıb. Əlbəttə ona biz doğrudan da çox sevinirik və qürur duyuruq. Allah bütün valideynlərə doğrudan övladından sınaq çəkməsin. Valideynlər sağlam olsun, uşaqları Amin. Da həm ruh sağlamlığı və can sağlığını arzulayaram doğrudan. Çünki baxın, əgər uşağınız sağlam ola bilər, amma beyin olaraq bir problemi varsa, artıq sağlam sayılmır. Bəli. Çünki hər şey burdan başlayır da. Salih xanım, çox az bir vaxtımız qalıb. Qısa olaraq sizdən bir cavab istəyərdim. Hı-hı. Bu da nəyə görə? Birincisi, sizi çoxdan görmürəm. İkincisi, uğurlarınızı eşidirəm, təbii ki, izləyirəm. Siz çox peşəkarsınız. Sizin təcrübə nə deyir? Niyə bizim bugünkü uşaqlarımızda bax bu cür problemlər çoxaldı? Elə bir hər şey birdən oldu. Belə yatdıq axşam, səhər durduq, növbəti ay, növbəti həftə, növbəti gün və uşaqlar problemli. Qəbullarda yəqin ki, siz bunu görürsünüz də. Onu o qədər, çünki öncə, məsələn, sizin təcrübə misal üçün, bir iç səsiniz sizə nə deyir? 15 il öncə mən rahatlıqla deyə bilərdim ki, bu genetikdir, irsi bir proseslərdir. Hal-hazırda valideynlə danışanda görürsünüz ki, xeyir.
Nə irsi deyil, deyirdik peyvənddən, peyvənddir, yüksək antibiotikun dozalarımı olsun, ya yüksək qızdırma 40-41, hamısı o təkan verəndir. Yəni bu sabah uşaq hansı bir bu proseduru onsuz da keçəcəkdir, qızdırma hər bir uşaq da olur. Bəli, nə qədər qoruya bilərik məktəbə gedənə kimi. Ay sağ olun, bəli, o onsuz da o təkanı verəcəkdir. Yəni o uşaq da var. Fikirləşirəm ki, kompleksdə həm cüzi haradasa irsi, o televizor, telefonlar. Sonra deyərdim ki, biz indi ximikat, biz çıxmasın, biz əvvəl pomidoru fəsilində yazda yiyəcək. Mövsüm, bəli. Amma indi il boyu hər bir tərəvəz, meyvə siz yeyirsiniz. Tamı da dəyişilib. Amma o ximikat ana bətnində övladını daşıyanda, onu qidalananda o uşağına da gedir. Bu da o, mən elə oca deyim, çünki o çox müzakirə konferanslarda da olanda biz onu çox müzakirə eləyirik. Hamısına o təsiri var. Nə olur olsun mövsümündə qidalanmaq lazımdır. Bəli. Da bütün nemətlərdən. Çox təşəkkür edirəm gəldiyiniz üçün. Qeyd etmək istəyirəm ki, baş həkimdə Referans Medical Group-un daxilində fəaliyyət göstərən Tolerans Psixologiya və Nik Mərkəzinin həkim neyropsixoloqu Vüsalə xanım Qasımova idi və biz onunla bak terapiyadan danışdıq. Hazırda aksiya davam edir ayın 30-una qədər. Valideynlər uşaqlarınızı götürün, mütləq müraciət edin. Vüsalə xanımı soruşun, Cahangir bəyi soruşun. Bizdə qonaq olmuşdu yeri gəlmişkən keçən həftə. Müraciət edin, çünki əgər doğrudan da uşağınıza gələcəkdə gözəl bir həyat vermək istəyirsinizsə, bugün uşağınızın problemlərini həll etməlisiniz. Sağ olun, salamat qalın. Baş sponsor Azərbaycanın ilk özəl təcili tibbi yardım xidməti Referans Ambulansdır.